Səfərbərlik və hərbi xidmətə çağırmaz Dövlət Xidməti filialı, Rayon İcra Hakimiyyəti və Gənclər Fondu ilə birgə 18 oktyabr Müstəqillik Günü münasibətilə Vətənin müdafiəsinə hazır amadlı tədbir keçirib. Müstəqil Azərbaycanın qurucusu Heydər Əliyevin böyük səyi nəticəsində Xalqımızın firavan günlər görməyə başladığı, əhalinin sosial rifahının yüksəldiyi vurğulanıb. Məhz onun dövründə xalqımızın başından qara buludlar dağılıb və vətənimiz azad, müstəqil dövlət kimi dünyaya səs salmağa başlayıb. Çıxış edən səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəis müavini general-mayor Mayil Şahverdiyev Prezident İlham Əliyevin rəhbərliyi altında ölkəmizdə aparılan islahatlardan söz açıb. Qeyd olunub ki, bu gün atılan addımlar respublikanın iqtisadi yüksəlişinə və nüfuzunun günün gündən artmasına imkan verir. Sonra Salyan məktəbləri arasında Vətənin müdafiəsinə hazıram devizi altında yazı müsabiqəsinin qalibləri mükafatlandırılıblar. Salyanlı ailədən olan 3 qardaş hərbi xidmətə yola salınmazdan öncə mükafatlandırılıb. Rayon mədəniyyət və incəsənət ustalarının həmçinin məktəblərin ifasında musiqi və ədəbi bədii kompozisiyalar təqdim olunub. Vətənpərvərlik mahnularının mahir ifaçısı Şəmsdan Əlizamanlının çıxışı rəğbətlə qarşılanıb. Belə bir ordu ilə, belə bir gəncliyimizin inkişafı ilə biz torpaqlarımızı tezliklə geri qaytaracağıq. Əsas odur ki, şəhidlərimiz rahat yatacaq, rahat oyacaq öz qəbrində. Çünki torpaqlarımız uğrunda onlar canlarından keçiblər bizlə torpaqlarımızı inşallah tezliklə geri alacağıq. Qarabağ bizimdir və Nida işarəsi düşmənə deyərdim ki, böyük bir sarsıcı zərbədir. Azərbaycan artıq geri dönməzdir. Həmişə öndədir və yenə də öndə olacaqdır. Buna görə prezidentimizin arxasında sıx birləşib irəliləmək lazımdır.